بسم الله الرحمن الرحيم. الحمد لله، السلام على رسول الله، أمين الله على وحيه وعزائم أمره، الخاتم لما سبق والفاتح لما استقبل والمهيمن على ذلك كله. السلام على وصيه أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين، السلام عليهم ورحمة الله واللعن الدائم على أعدائهم أعداء الله إلى يوم لقاء الله. غیرت و حکمتین بغازنان، غیرت و حکمتین بغازنان göylərə qalxan haydi aşura. Min müqəddəs aya bərabərdir, min ilə denən taydi aşura. Gecənin fəzli, gündüzün nuru, həm günəş, həm də aydı aşura. Aşıqə həm ürəkdi, həm candı. Qonaq idi məhərrəmin onuna, yüz min Allah Rəsulü meydanda. Qonaq idi məhərrəmin onuna, yüz min Allah Rəsulü meydanda. Süfrə atmışdı bir yaralı günəş, boğazından axan qızıl qanda. Göyün ulduzları deyib ləbbeyk, ayələr səslənərdi Quranda, vəsf edərdi İmam-ı Ətşani. Gördü qan lazım olmuş imanə, gördü qan lazım olmuş imanə, dedi Mola, bu baş, bu sinə, bu qan. Baş nədir, can nədir, həyat nədir, hər üçü din-i Əhmədə qurban. Gördü qan lazım olmuş imanə, dedim oğla bu baş, bu sinə, bu qan. Baş nədir, can nədir, həyat nədir, hər üçü din-i Əhmədə qurban. Mən dirildim, gərəkdir ədli bugün. Bidəti, zilləti, salam candan, dolduram izzət ilə dünyanı. Mən gərək aləmə əyan eləyəm,
ki Resul-i mübindir aşura, göstərib aləmə Hüseyn eşqin, tüm behişti bərindir aşura. Ürəcə örgədir insana şərəf dərsin, məktəbi şər-uddindir aşura. Məni etmiş məqam-ı sübhani, məni etmiş məqam-ı sübhani. Kərbəlani dikəldi başura, Kərbəla aləmə, Kərbəla asimanə naz eylər. Kərbəlani dikəldi başura, Kərbəla asimanə naz eylər. Kərbəlaya təvəssül eyləsə xalq, Kərbəla xalqə kəşf raz eylər. Kərbəladan nələr yazım seyyid, Kərbəladan nələr yazım seyyid, vəsvi həqqi necə məcaz eylər, mən necə yazım o mənani, mən necə yazım o mənani. İmam Hüseyn əleyhissalamin ruh-i müqəddəsinə ələmdari Həzrəti Əbəlfəz və xanım Zeynəbin ruh-i müqəddəslərinə salavat ediyirlər. Bu gecə Şam-ı Qəriban məclisimizin xətmidir. Bu neçə gecədə danışdığımız söhbətin demək olar nəticəsi qısaca inşallah bu gecə əgər mömin qardaşlar da artıq diqqət eləsələr, inşallah nəticə alarıq. Sözün qısası belə oldu ki, Peyğəmbər, Quran, Əhl-i Beyt, üçü bunlar eyni şeydilər. Peyğəmbərin və Əhl-i Beytin, o cümlədən İmam-ı Hüseyn əleyhissalamin həm qovli, yəni sözü höccətdi və həm feli, yəni əməli höccətdi. Biri var dili ilə bir sözü deyə, biri var əməldə göstərə, biri var Peyğəmbər dili ilə deyə namazı belə qıl, biri var əməldə özü namazı özür qıla, o kifayət elər. Və bir də var ki, biri yanında namaz qıla, hamı da baxa, Peyğəmbər dillənməsə, o adamın əməli olar höccət. Çün əgər düz olmasaydı, Peyğəmbər etiraz eləyərdi. İndi hələ o qismətinə biz çatmadıq, o genişlikdə danışmadıq. Orada söz var, söhbətlər də var, onlar qalsın öz yerində. Biz ayələrdən oxuduq, həm Peyğəmbərin məqami, imamın məqami ayə ilə və Quran ilə bərabərdir, həm də Peyğəmbərin və imamın
əməli, hərəkəti Quranla bərabərdir və üstə düşür. Bunları dün gecəyə qədər danışdıq. Bu gecə sözün nəticəsi belədir. Bizə, yəni müsəlmanlara, biz yəni müsəlmanlara, Avropa alimlərindən bəziləri kitablarında da bu sözü deyiblər. İndi ya öz ağlına gəlib deyiblər, ya öyrədiblər deyiblər belədir, ya pərdə arxasında nə var, onları onlar bilir, Allah bilir. Amma biz ya xəbərlərdə, ya jurnallarda, ya bəzən qəzetlərdə, bəzən də elmi kitablarında, bəzən də siyasi danışıqlarında və əksərən də siyasi cəhətdən bunu şişirdirlər, deyirlər, İslam qılıncın gücünə inkişaf eləyib. Qılıncın gücünə inkişaf eləyib. Amma biz onlara elmi, məntiqi, Quranın ayələrindən, hədislərdən, tarixdən nümunələr danışmışıq, demişük, alimlərimiz kitablarda yazıblar. İndiki söhbət deyir bu. 200 il bundan qabaqdan bu söhbətlər var. Bəzən ondan qabaq da bu söhbətlər deyilir. Bəzi zamanlarda biyat çox deyilir, bəzi zamanlarda az deyilir. O, asılıdır siyasi vəziyyətdən, dünyanın siyasi vəziyyətindən. Söhbət bir ölkədən, iki ölkədən getmir. Bizim alimlər onlara cavablarında qısaca belə deyirlər. Deyirlər, bu söz düzdür. İslam inkişaf eləyib, əgər Muaviyyə və Bəni Üməyyə umumən və Muaviyyənin fasik törəmələri olmasaydılar və əgər Peyğəmbər deyən icra olsaydı, Peyğəmbərdən sonra Peyğəmbərin buyurduqları, ayələri, hədisləri kürsüyə minseydi, Peyğəmbərin təyin etdiyi adamlar, Peyğəmbərin tapşırdığı əmanətlər, Peyğəmbər müqəddimədə gördüyü işlər, onlar Peyğəmbərdən sonra Peyğəmbər deyən kimin əməl olsaydı, indi 1 milyard yarım yox, 6 milyard müsəlman var idi. Amma onlar qoymadılar. Onlar gəldilər, bir oyun çıxartdılar ki, İslamı xarab elədilər. İndi o, hələ mən yenə də üçün da indi vaxt azdır, ora getmirəm. Amma sözün qısası belədir ki, bizim alimlər deyirlər, yox, sizin sözünüz düzdür. Siz gəlin Quranı oxuyun, baxın Qurana. Uzaqdan, əzbərdən, kimin sözü ilə, kimin sifarişi ilə danışmayın. Siz alimsiz axı məsələn. Alim özü oturar, özü baxar, özü oxuyar, özü yazar, özü öz fikrin deyər. Alim kiminsə əlində oyuncaq olmaz. Hara istədilər, ora sürələr, necə istədilər, o cür danışdıralar, necə istədilər, o cür yazdıralar, necə istədilər, o cür qol çəkdirələr, ona alim deməzlər ki, ona mığmığa deyərlər.